bel ağrıları bel nahiyəsində yaranan və hərəkət məhdudluğu ilə müşahidə olunan ağrılardır. Bel ağrılarının yaranma səbəbləri fəqərə arası disk yırtığı, fəqərələrin degenerativ xəstəlikləri, onurğa sütununda əyriliklər, digər oynaqlarda artrozlar, qarın boşluğunda keçirilmiş əməliyyatların ağırlaşması, onurğa sütununun iltihabı xəstəlikləri, osteoporoz və digər səbəblər ola bilər. Bel ağrılarının müalicəsində yaranma səbəbindən asılı olaraq müalicə taktikası seçilir. Bel ağrılarının müasir və effektiv müalicə üsulu osteopatiya və proloterapiya ilə bel ağrıları əməliyyatsız tam aradan qaldırılır.